Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəri qəsəbəsində qeyri-adi proyekt belə bir evimiz çıxıb satışa. Evin ümumi görünüşüdür. Bura həyətidir. İki balkonu var. Biri gördüyünüz bu yerdən, biri də burada. Bura dəhlizidir. Ev tam təmir olunu veriləcək. Bura mətbəxidir. Mətbəxdən balkona çıxış var belə. Bura qonaq otağıdır. Bu qonaq otağından yenə balkona çıxış var. Bura sanitar qovşağıdır, birinci mərtəbənin. Mərtəbə arası monolit betondur. Ev 4 otaqdan ibarətdir. Buradan yenə balkona çıxış var. İkinci mərtəbədə yataq otağının biri. Bura ikinci yataq otağı. Bura üçüncü yataq otağı. Bura ikinci mərtəbənin sanitar qovşağıdır. Real adı üçün qiymətli indirim olacaq. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində əmlakçının telefon nömrəsi qeyd olunub. Həmən nömrə ilə əlaqə saxlasın. İkinci mərtəbə mansarddır. Mansard da təmirlidir. Əgər siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olarıq. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni videolardan xəbəriniz olsun. Sağ olun, bu qədər. Təşəkkür edirik.